Yəni bu gün azadlığa buraxıldıq. Mən özümdən çox dostlarımız üçün sevindim. Yeni bayram, qiyas üçün. Üzüldüyümüz an məqamlar qoyduq. Hüseyin Rəzim də gözləyirdi çıxmaq. Hüseyin Rəzim təəssüf ki, buraxılmadı. Amma Hüseyin Rəzim çox möhkəm bir adər adamdı. Onu da yolunu gözləyirdi. İnşallah tezlikdə azadlıqdır. Belə azadlıq, yəni hər şey yaxşıdır. Haqqın olan bir şeyə qovuşsun. Bəli. Yaxşı olar inşallah. İnşallah. Qiyasın dedi ki,